2026'da Yasamal rayon polis dairesinin 27. polis bölmesine müraciət edən Göyçay rayon sakini Qafarova cari il fevral ayının 28-də oğlu Şəhid Kənan Qafarovun bank kartından 3960 manat pulun çıxarılaraq oğurlandığını bildirib. Bu barədə Daxili İşlər Nazirliyi məlumat verib. Polis əməkdaşlarının keçirdikləri təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq əməlini törətməkdə şübhəli bilinən Göyçay rayon sakini Qafarov müəyyən edilərək saxlanılıb, araşdırma aparılır.